Hatta dünən hörmətli Mir Mahmud ağa zəng eləyib, saxla bunu niyə dəvət eləmirsən efirə deyəndə mən özüm şəxsən təəccübləndim. Ağa düz əsəbləşmişdi bu fikirləri dedi. İndi inşallah sağalar gələn həftə ya bu gün sabah nə vaxtsa çıxar efirə bu mövqeyinə də bir aydınlıq gətirər. Hətta efirdən sonra neçə adam mənə zəng eləyib Mir Mahmud bəyin ünvanına çox kəskin etiraz bildirdilər ki, necə ona danışma, onu ora efirə buraxma, saxla danışma. Xalil Bahadır da bir insandır. Özdə Azərbaycanda tanınmış jurnalistdir. Həqiqətən də peşəkar jurnalistdir. Öz peşəsində sadiq adamdır. Üç və yaxın öyrə fikirləşir. Onun dedikləri əgər düzdürsə, ona hörmət gətirəcək. Yanlışdırsa, Xalil Bahadıra hörmətli gətirəcək, necə ki, dünən gətirdi. Dünən efirdən sonra, hətta vicdanıma da olsun, efir gedə-gedə mənə yazanlar oldu ki, bəs mən Xalil Bahadıra inanırdım, böyük hörmətim var idi. Onun bugün Elçi bəy haqqında, onun qardaşı, nə bilim, Almuradın sözünə istinadən dediyi fikirlərlə bağlı etdiklərini eşitdikdən sonra nifrət elədim ki, bu nə təfəkkürdür, bu nə yanaşmadır, biz buna mı inanmış, hörmət eləmişik? Bu tip adamlar da var. Mən o qardaşı da başa saldım ki, siz Xalil Bahadırın bütün həyat və yaradıcılığına, xalqa bugünə də göstərdiyi xidmətə görə, xidmətə bir çıxışına görə qiymət verməkdə də yanlışlıq edirsiniz. Mən insanım, mən də səhv eləyə bilərəm. Mən 3 ildir, 4 ildir gecəmi gündüzümə qatıb, həyatımı risk atıb, balalarımı, nəvələrimi çöllərə töküb, malımı, mülkümü dağıtdırıb, elə belə iş aparmıram ki. Mən bir dənə səhv eləsəm, siz mənim bütün bugünə qədər gördüyüm işin üstdən qara xətt keçir, ay o, vəstalan qutadı getdi. Mən də insanım, mən də səhv eləyə bilərəm. Bəli, dünən Xalil Bahadır çox yanlış olaraq mənim özümün də yanaşmam belədir ki, istinad elədi Almuradın sözünə ki, Almurad deyibdir ki, güya Heydər Əliyevlə heç bir danışıbmış ki, sən nə bilim, əvvəl gəl, mən sonra gəlim, sən əvvəl belə bir... Bunlar hamısı gecici söhbətlərdir, əzizim vətənlər. Almuradın kim olduğu, onun xarakteri, araq tükün olduğunu çoxdan bilir. Ona görə də Xalil Bahadırın şəxsən belə bir adamın sözünə istinadən danışması ona hörmət gətirmədi. Dünənləri həqiqətən də Xalil Bahadırın nüfuzuna özü ziyan vurdu. İkincisi laf deyək ki, kimsə belə bir söz deyibdi. Hep çayxanada olan söhbəti sən fakt kimi canlı efirdə ona istinad edib danışabilməzsən ki. Mən Nəfəz Elçi bəyin əslən vətənlər təşkilat işləri üzrə müavin olmuşam. Azərbaycan Xalq Cəbhəsinin qəbul etdiyi bütün qərarların məsuliyyətini daşıyıram mən. Orada olduğu müddətdə qəbul olunan qərarlardan söhbət gedir. Məsələn, bu gün mən efir qabağı bir dostumuzla Azərbaycandan yazışırdıq. Həm elə burada işləyirdim, həm də onun mesajlarına cavab verirdim. O da o fikirdə idi ki, Xalik bəy düz deyir. Dedim, ay qardaşım, mən şəxsən bilsəydim, yox ha, hiss eləsəydim ki, Əbülfəz Elçi bəy doğrudan da Heydər Əliyevi yol açır. Mən bir gün onun yanında olmazdım ki. Çünki mənim Heydər Əliyevə, onun zatına, kökünə, siyasətinə mövqeyim bəllidir. Mənim şəxsən atam Cəlal müəllimin başını açdığı oyunları mən ömür bu unutmaram ki. Mənim dədəmi Cəlal müəllimi tutdurub basıblar türmə maşını o vaxtı. O vaxtı üzr istəyirəm it maşını deyirdilər el arasında. Ki həbs eləmək istəyirlər ki, sən niyə görə Naxçıvan Avkomun katibindən ərizələr yazırsan ki, nə bilim bu göndərdiyin aslan tülkü çıxıb, nə bilim nədir, nədir. Atamı tutdururdular ki, sən nəyə görə ərizə yazırsan yerli məmurların hərəkətlərini şikayət edirsən. Mən bunları unutmaram dünyasında fərd olaraq, şəxs olaraq. Çünki mənim ailəm, mənim böyüyümə qarşı, atama qarşı Heydər Əliyev pisliyi eləyibdir. Mən də insan kimi ondası deyiləm. Hələ qaldı ki, dövlətimə, millətimə qarşı. Mən hiss eləsəydim ki, Əbfəz Elçi bəy güya belə bir nə bilim fikir var, mövqeyi var, olardı mı o yanında? Dərhal istifa verib gedib onun əleyhinə iş aparardım. Amma situasiyada 1993-cü ildə yaranan vəziyyətdə Əbfəz Elçi bəyin atdığı addımı bu günlər 28-30 ildən sonra bu formada belə qeyri-ciddi arqumentlərlə əsaslandırmağa cəhd eləmək adamın öz ölməsini gətirir. Kim danışır, danışsın.